Ənənəvi sularla istehsal prosesini idarə etmək həm vaxt aparır, həm də səhvlərə yol açır. Nəticədə məhsuldarlıq azalır, maya dəyərinin dəqiq hesablanması çətinləşir və xərclər nəzarətdən çıxır. Prospect Cloud ERP-nin tam kompleks istehsal idarəetmə modulu ilə bütün istehsal proseslərini avtomatlaşdırmaqla bərabər daha sürətli və dəqiq nəticələr əldə edəcəksiniz. İstehsal xətlərindən xam malın idarə olunmasına qədər bütün prosesləri bir platformada izləyin. Maya dəyərini dəqiq hesablamaq, istehsal planlamasını optimallaşdırmaq və xərcləri nəzarətdə saxlamaq Prospect Cloud ERP ilə daha asandır. Tam yerli bazarın tələblərinə uyğunlaşdırılmış və cloud texnologiyasında çalışan Prospect Cloud ERP ilə məlumatlarınıza hər zaman və hər yerdən təhlükəsiz şəkildə çıxış edin. Tam kompleks dəstək xidmətimizlə daima sizin yanınızdayıq. 7/24 texniki dəstək ilə istənilən problem anında həll olunur. Prospect Cloud ERP istehsal idarəetmə modulu ilə məhsuldarlığınızı artırın, maya dəyərini dəqiq hesablayın, xərcləri nəzarətdə saxlayın və istehsalın tam nəzarətini əldə edin. Budun gücünü indi kəşf edin. Thank you.